Ocaqda həyat var. Ocaq dirilikdir. Ocaq qovuşdurandır. Ətrafına toplaşanları odu ilə, istisi ilə biraz da yaxın edəndir. Səbəbsiz deyil ki, ocağa and içiblər. Səbəbsiz deyil ki, ocağı müqəddəslik rəmzi sayaraq, elə pirlərə, ziyarətgahlara da çox zaman ocaq deyiblər. Ocaq qalamaq savab işdir. Xeyrə xidmət edən ocağı sönməyə qoymamaq, onu yandırmaq qədər savabdır. 19-cu yüzyılda Azərbaycanın dörd bucağında şeir-sənət məclisləri vardı. O çağın ən seçkin aydınlarını qovuşduran həmin məclislərdən, həmin ocaqlardan, o yığınaqların olduğu bölgələrə də, elə bütün Azərbaycana da işıq, şəfqət yayılırdı. Gəncədə, Naxçıvanda, Quvada, Lənkəranda, Tiflisdə, Qarabağda, Şuşada, Şirvanda, Şamaxıdakı şeir məclisləri adla deyilərdi. Abşeronda, Bakıdakı məcmə-şüara onlardan biriydi. O köhnə şeir, musiqi məclislərinin hamısı çoxdan ömrünü başa vurub. Artıq bir tarix olaraq kitablarda yaşayır. Bircə məclis var ki, 1880-ci ildən yarandığı zamandan bəri ömrünü davam etdirməkdədir. 140 ildən çoxdur ki, həmin məclis diridir. Ocaq yanmaqdadır. Bu ocağı alışdıranlar 19-cu yüzyılın sonlarında Məhəmməd Ağa Cümrü, Ağadadaş Süreyya, Əbdülxaliq Cənnəti, Ağakərim Salik, Məşədi Azər olmuşdular. Beytüs-Səfadan, Şamaxı Məclisindən Seyid Əzim Şirvani də hərdən-hərdən Məcmə-Şüəraya qonaq gələrdi. Əgər Məcmə-Şüəra bugün də yolundadırsa, ocaq yenə yanırsa, onun səbəbkarı şair Şahin Fazildir. Beş divan sahibi Şahin Fazil. Amma bu Şahin Fazilin sönməyə qoymadığı nə tək ocaqdır, nə də şairlik onun yeganə qabiliyyəti və istedadıdır. Şahin Fazil qiymətli tarixçi alimdir. Səfəvilər dövrü tariximizin ən kamil bilicilərindəndir. O, bir-birindən dəyərli əsərləri ilə elm ocağımızın, tarixşünaslıq tonqalımızın daha gür yanmasına səylərini qoyur. Tarix elmləri doktoru Professor Şahin Fərzəliyev misilsiz mütərcimdir. Azərbaycan tarixçiliyinin şah əsərlərini, müstəsna gövhərlərimizi, Həsən bəy Rumlunun Əhsənüt Təvarixini, İskəndər bəy Münşinin Tarixi Aləmarayı Abbasisini farsçadan ana dilimizə çevirib, həmin kitablara elə o əsərlərin özü qalınlığında şərhlər, izahlar yazıb. Bu salnamələrin, bu kitabların hərəsi bir ocaqdır ki, əsrlər öncə yanmağa başlamışdı. 21-ci yüzyılda həmin ocaqların sabahdakılar üçün də bütün gürlüğü ilə yanmasının səbəbkarı Şahin Fazil oldu. Mən Nizamini çox sevdim. Orta məktəbdə mənim ədəbiyyat müəllimlərim, yaxşı müəllimlər olublar və Nizamini tədris edirdilər, özə tərcümələri idi. Mən düşünürdüm, Nizami elə bu dildə yazıb. Demə, o dildə yazmayıbmış. Və mənə müəllim dedi ki, fars dilində yazıb, mən təəccübləndim və verdim fakültəyə, fars dili şöbəsinə və qəbul olundum. Şahin Fazil kimi insanlar gövdəli, kökləri dərinlərə işləmiş ağaclara bənziyir. Hər yaz yenidən tumurcuqlayan, təzə tər yarpaqları yaşıllanan, yeni bəhrələr verən, hər bəhrə verən də gəncliyini yenidən başlayan ağaclar kimi. Bugün də Şahin Fazilin masasının üstündə yeni yazdığı kitablar, bugün də qələmi əlində, bugün də bütün ömrü boyu olduğu kimi hər gün köksündən təzə bir şeir qopur. Və ömrünü şeir kimi yaşamış, şeir kimi yaşamaqda davam edən Şahin Fazil ilə bağlı bu axşamki söhbətimizi elə şeirlə də tamamlayaq. Şahin olub qanat açmaq da şərəf, ocaq olub şəfəq saçmaq da şərəf. Qanatların bir gün yorulmağı var. Ha gür yansa bir gün sönür ocaqlar. Şahin Fazil yorulmayan qanatdır. Ocaq çatıb usanmayan ustaddır. Yüz il keçə nə bu ocaq sönəndir, nə də Şahin sevdasından dönəndir. Elmin, sözün üfükləri nə əngin, o fəzada uçar uçduqca Şahin.
doğurduğu her incisi bir çırak. O çıraklar her zaman nur saçacak. Şahin kimi kitaplar yaradanlar, evvel ahır kitap ömrü kazanır.